İxtişaşların başlandığı Nanter şəhərində ixtişaşlar məhz bu şəhərdən başlamışdı və Fransanın bir neçə şəhərinə yayılıb. Hazırda Paris'te belə etiraz aksiyaları keçirilir və polislə toquşmalar baş verir. Qeyd edeyim ki, bugün burada hansı bir tərəfə baxsan etirazın izinə rast gəlmək olur. Yandırılmış maşınlar, sındırılmış vitrinlər, mağazalar, qarət olunmuş mağazalara rast gəlmək olur. Və qeyd edeyim ki, bugün, məhz bugün 17 yaşlı Noel'in dəfin mərasimidir. Ailəsi onun dəfin mərasiminin konvensiya olmasını istəyir. Heç bir kütlə informasiya vasitəsinin burada iştirakını istəmir və ona görə də heç bir jurnalist həmin dəfin mərasiminə buraxılmır. Və qeyd edeyim ki, burada artıq komendant saatı elan olunub və insanların küçəyə çıxmaması, əsasən də balaca uşaqların küçəyə çıxmaması tövsiyə olunur. İctimai nəqliyyatın hərəkəti də burada dayandırılıb. Heç bir ictimai nəqliyyat hazırda işləmir. Və qeyd edeyim ki, bütün bunların fonunda Fransa Prezidenti Emmanuel Macron'un Paris'də bir konsertə qatılaraq orada iştirak etməsi və hətta rəqs etməsi kimi kadrlar internetdə yayılıb. Bu da insanları daha çox hiddətləndirib ki, insanlar burada etiraz aksiyası keçirərkən, 17 yaşlı yeniyetmənin dəfn mərasiminə hazırlaşarkən Macron hansısa bir konsertdə iştirak edərək rəqs edir. Bu da Macron'un Fransa xalqına münasibətinin göstəricisidir.